Thank you very much. Sabahınız xeyir, çox sağ olun. Assalamu alaikum. I'm Sarah Hannessey, but I do not speak very good Azerbaijani. Salam, mən Sarah Hannesseyəm. Mən amma Azərbaycan dilində o qədər də yaxşı danışmıram. So kindly, my friend Kunul Azamzadeh has agreed to translate. Mənim dostum Könül bugün mənim üçün, yəni mən tərcümə edəcəm. So today I'll be talking about perspective, the power of perspective. Bu günləri mən perspektivlərin gücü barəsində danışacağam. As you've already heard, I have sort of a different perspective on travel. Yəqin ki, başa düşdünüz ki, mənim səyahət haqqında müxtəlif perspektivlərim var. Going in an unusual car, but which everyone knows how to fix, it's very easy to meet people in the regions. Maşında getmək və yəni bir qədər qəribə görünə bilər və yolda, yəni ki, uzun bir yolda getmək bu mənim perspektivlərimdəndir. So oftentimes I meet people and they ask, "Who are you? Tell me about yourself." Bəzən mən insanlarla tanış oluram və soruşuram, siz kimsiniz? Mənə özünüz haqqında danışın. And my answer to that question, as your answer would be, is informed by my perspective. Mənim və sizin bu suala cavabınız mənim özümdən gələn perspektivlərdən asılı olacaq. I might call myself a daughter or a teacher. Mən özümü kimsə qızı və yaxud da ki, müəllim adlandıra bilərəm. But living here in Azerbaijan, it's often most obvious that my perspective is that of a foreigner, a stranger. Amma burada Azərbaycanda yaşadığıma görə mənim perspektivim bir qədər xarici, yəni xarici baxımdan ola bilər. I think that having a unique perspective is a challenge for all of us. Unikal bir perspektivin olması hamımıza bir qədər çətinlik törədən bir şeydir. Yəni bir qədər belə deyim, maneədir. Sometimes it can be very uncomfortable if you are the only one who holds a certain perspective. Bəzən bu çətin ola bilər ki, sizin üçün əgər siz o perspektivi tərəfində tutan yeganə bir insan olsanız, bu sizin üçün çətin ola bilər. But I think that by embracing our unique perspectives, amma mən düşünürəm ki, öz unikal perspektivlərimizi bərk yapışaraq and understanding that others have their own perspective, və başqalarının perspektivlərinə başa düşərək, then we can make a leap to a place where we have new creativity. Və biz yeni bir yaradıcılıq arasında bir əlaqə yarada bilərik. So I want to start with a very simple exercise in perspective. I don't know how easily you can see it. Mən indi yeni bir perspektivin üstündə bir çalışmanı göstərmək istəyirəm. When you look at this picture, some of you will see one thing and some of you might see another. Bu şəkildə baxdığınız zaman bir qisminiz bir şey görə bilərsiniz, digər qisminiz başqa bir şəkil görə bilərsiniz. Some see an older woman with her chin tucked down and others see a younger woman with her head turned away. Siz qoca bir qadın görə bilərsiniz, hansı ki çiyinləri aşağı düşüb, digər bir gənc qadın görə bilərsiniz ki, hansı ki başını digər tərəfə çevirib. Neither answer is wrong. They both exist together at the same time. Cavabların heç biri səhv deyil, çünki onlar eyni zamanda mövcuddurlar. Okay, so the next slide. Living in Azerbaijan, sometimes I miss things from home. I miss food from home. Azərbaycanda yaşayanda mən öz evimdəki, yəni öz ölkəmdəki yeməklər üçün çox darıxıram. And I might decide that I want to bake some cake or some cookie or something like that. Və mən bəzən fikirləşirəm ki, mən nəsə bişirmək istəyirəm, şirin bir şey bişirmək istəyirəm və yaxud da nəsə bişirmək istəyirəm. Well, my perspective, my idea is that I should have certain ingredients, certain things to make this dish. Mənim perspektivim odur ki, mən bu yeməyi bişirmək üçün məndə həmin yeməyə aid olan ingredientlər, yəni onun içindəkilər olmalıdır. But then I have to take the step to learn and be creative because not all of those ingredients might exist here in Azerbaijan. Amma mən bir qədər addım atmalıyam və yaradıcı olmalıyım, çünki orada həmin yeməyin içində tərkibində olanlar burada mövcud olmaya bilər. Yəni biz onu tapmaya bilərik. Sometimes it's a challenge and I just think, never mind, I will just make something else. Bəzən mən fikirləşirəm ki, bu mənim üçün çətinlik törədə bilər və mən fikirləşirəm ki, eybi yoxdur, mən başqa bir şey fikirləşərəm. But if I push myself past the place of feeling uncomfortable, amma mən özümü, yəni həmin o narahatlıqdan qırağa çəksəm, kənara çəksəm, then I can come to a place where I can be creative.
Və həmin anda mən daha yaradıcı ola bilərəm. I think, what different ingredient can I use and still create this dish? Və mən fikirləşə bilərəm ki, mən başqa nə onun içində istifadə edə bilərəm və yenə həmin yeməyi bişirə bilərəm. Then I may also have to be creative because of my lack of language skills. Mən eyni zamanda da yaradıcı olmalıyam çünki məndə yəni dil baxımından axsaqlıq olduğu üçün. In how I find that ingredient. Və həmçinin o yeməyi tapmaq üçün də mən yenə bunu yaradıcı yəni onu dil danışan zamanı yaradıcı olmalıyam. So if you see me in a store and I am drawing a picture or I am acting something out, don't be worried. Əgər siz məni hər hansı bir yerdə, mağazində görürsünüzsə və mən əgər şəkil çəkirəmsə və çox belə qeyri-adi hərəkətlər edirəmsə, onda təəccüblənməyin. And sometimes I will say it does not always work and you can make a really terrible thing to eat. Və bəzən bunu da deməliyəm ki, bu həmişə də işə yaramır və siz çox belə də çox pis bir şey, yəni dəhşətli bir şey də bişirə bilərsiniz. I want to share another story with you. Və mən sizinlə digər bir hekayəni paylaşmaq istəyirəm. I've had really great opportunities to live and work with many other cultures. Və mənim digər müxtəlif mədəniyyətlərlə yaşamaq və işləmək imkanım olub. One of the most challenging and also most rewarding jobs that I ever had was working with refugees in the United States. Amerikada olduğum zaman məni mükafatlandıran və mənim üçün çətinlik həm də yəni məni sınağa çəkən işlərdən biri immigrantlarla işləmək olub. I worked with people who had to flee their homes in Cuba. Mən Kubadan yerlərindən qaçmış insanlarla çalışmalı olmuşam. In Ethiopia, in Burma. Efiopiyadan, Burmadan və digər ölkələrdən. In Bosnia, in Somalia. Bosnia, Somalia. One of the most challenging and interesting groups for me to work with was the Somali Bantu. Amma ən çox məni sınağa çəkən bir qrup Somali Bantu qrupu olmuşdur. They were farmers who had never had electricity. Onlar heç vaxt elektrik olmayan, yəni elektrik şəbəkəsi olmayan insanlar olub. They had never lived inside of a home with a door. Onlar qapısı olmayan evlərdə yaşayıblar. Heç vaxt qapısı olmayan evlərdə yaşamalı olublar. No one, adults and children, no one had ever gone to school. Nə böyüklər, nə uşaqlar heç vaxt məktəbə getməyiblər. So as you can imagine, arriving in the United States, they had not only challenges of language and culture, but every single perspective was new to them. Və siz təsəvvür edə bilərsiniz ki, onlar üçün nəinki yaşamaq və orada yəni müəyyən şeylər adaptasiya olmaq nəinki çətin olmuşdu, hətta yeni bir perspektivlərə də alışmaq çətin olmuşdu. So part of my job was to try to explain as much as possible about life in the United States and to help them to adapt. Mənim işimin əsas hissəsi ondan ibarət idi ki, onlara Amerikada olan həyatı izah etmək və onlara adaptasiya olmağı öyrətmək idi. But as much as my job was about teaching them, I also had great opportunities to learn from them. Mənim həmçinin onlara öyrətdiyim zaman, onlardan öyrəndiyim zamanlar da olmuşdu. They had a perspective completely uninformed by movies, internet, television, telephone. Onların perspektivləri televiziya, telefon və yaxud da ki, bu proqramlardan yaranmışdı. So even the most common things were very new. Və onlar üçün hər şey yeni idi. One day I got a telephone call from the school. Bir gün mən məktəbdən bir zəng aldım, telefon zəngi. About an 8-year-old girl, and they said you need to come take her away from the school. Və mənə dedilər ki, 8 yaşında bir qız haqqında zəng eləmişdi və dedilər sən gəlib onu məktəbdən götürməlisən. She has something white in her hair. Onun saçında nəsə ağ bir şey var. We are not sure if it is bugs or if she has some disease, if she is ill. Biz bilmirik ki, onun başında hər hansı bir qurdlar var və yaxud da ki, onun nəsə xəstəliyi var. But until we know, she can't stay at school. Amma biz onu bilirik ki, o məktəbdə qala bilməz. So a translator who spoke her mother language, Mai, və onun ana dili olan Mai dilini danışan tərcüməçi went to the school and brought her home. Məktəbə getdi və onu evə gətirdi. And he said, "What is this white stuff in your hair?" Və soruşdu ki, sənin saçında olan bu ağ şey nədir? She had taken something which is very common to us, a deodorant.
O bizə çox ümumi olan, yəni aydın olan deodorantı götürmüşdü and she put it on her hair. və öz saçına vurmuşdu. We said, why? Biz soruşduq ki, niyə görə? And she said, well, I know that in America, people use this to smell nice. Və çünki mən bilirəm ki, Amerikada insanlar bunu istifadə edirlər ki, onlardan yaxşı qoxu gəlsin. Today I wanted to smell nice. Və mən bugün istirdim ki, məndən yaxşı qoxu gəlsin. So I put this on. Ona görə mən bunu saçıma vurdum. And from her I realized maybe that wasn't the best usage of something common. Və mən onda fikirləşdim ki, bəlkə də həmin bu ümumi bizə aid olan şeyin ən yaxşı istifadə forması deyildi. But she had a very creative perspective and an idea. Amma onun çox yaxşı yaradıcı perspektivi və ideyası var idi. The last example I want to leave you with is also from working with the Somali Bantu. Və eyni zamanda mən axırıncısıyla paylaşmaq istədiyim şey də həmin bu Somali Bantu qrupuna aid olan hekayədir. One day I went to visit a man and I said, I need to see your identification card so I can fill out this form. Və mən bir gün bir adamın yanına getdim, bir kişini və dedim ki, mən sizin ID, şəxsiyyət vəsiqənizi görməliyəm ki, bu formanı sizin üçün doldurum. So he pulled out his wallet. O öz o pul kisəsini götürdü və mənə göstərdi. And then very carefully he peeled back a bandage. Və o çox ehtiyatla ora vurduğu sarğını qopartdı oradan. And I said, why do you have a bandage on your wallet? Və mən soruşdum ki, niyə görə sənin pul kisəndə sarğı var? And he said, well, I wanted to keep it closed so nothing would fall out. Mən istədim ki, o bağlı olsun ki, heç nə düşməsin içindən. And I thought, that's a really smart idea. Və mən fikirləşdim ki, doğrudan çox ağıllı bir ideyadır. So I want to challenge you. Və mən istəyirəm sizi indi sınağa çəkim. Later this week or later this month, the next time that you see a bandage, bu bir həftədən sonra və bir aydan sonra siz əgər sarğı görsəz, whether you're putting it on your child because they've fallen, əgər sizin uşağınız düşübsə və onun əlinə vurmusunuzsa həmin o sarğını, or you're putting it on yourself, or you just see it in the store, o mağazində görmüsünüzsə və yaxud ki öz əlinizə və hər hansı bir yerinizə vurursunuzsa, I want you to stop for just one moment and ask yourself, mən istəyirəm ki, siz bir anlığa dayanasınız və özünüzə sual verəsiniz. What is something crazy? What is something really weird that I've seen recently? Həyatımda son vaxt ərzində ən belə çılğın və qeyri-adi gördüyüm şey nədir? What have I seen someone else doing that just seems wrong? Görürsən, əgər onu görürəmsə bu səhv deyilsə və səhvdirsə. And how can I put myself in their situation and see their perspective? Özümü əgər onların belə deyək, onların yerinə qoyuramsa və onların perspektivlərindən baxıramsa. And how can I learn something a little bit new and how can I be creative? Və mən necə onlardan öyrənə bilərəm və mən necə yaradıcı ola bilərəm? Thank you very much. Çox sağ olun, təşəkkür edirəm. Thanks, Kunal.